Artıq neçənci dəfədir? İkinci dəfə xanım gəlir. Qardaşım, bir dəqiqə sakit olun. Qeydiyyatı yoxdur. Siz qeydiyyatı pozursunuz. Vətəndaşın aktiv seçki hüququnu pozursunuz. Siz ona təsir edirsiniz, onu seçki hüququnu, ona təzik göstərsiniz. Xahiş edirəm, yerinizi alın. Oradan nə müşahidə edə bilərsiniz, edin. Siz vətəndaşa təsir göstərə bilməzsiniz. Vətəndaş saxtakarlığı edir. Siz prokuror işçisi deyilsiniz, məhkəmə ordanında deyilsiniz. İttiham edirsiniz. Əyləşin. Nə pozulubsa qeyd edin, haqlaşdırın. Haqlaşdırın. Heç kimə səs verməyə icazə yoxdur. Yalnız bu ərazidə, dislokasiyada olan insanlar burada səs verir.